Bazı hükârlığa misallardan Ömer radıyallahu'nun misalı. Ömer radıyallahu öldürülürken onun kıssası ve uzun kıssadır. Diye Amr bin Meymun deyir ki radıyallahu Ra'aytu Umar bin Hattab radıyallahu qabla en yusaba bi ayyamin bil Medine. Ben diyor Ömer radıyallahu gördüm Medine'de vurulmamıştan evvel bir neçe gün evvel gördüm. Ömer radıyallahu vuran kim olur? Mecusi. Putperest. Mecusi olur. Ebu Lu'lu. Firuz. Yalnız ki köleydi. Ve Ömer radıyallahu uzak görenliği vardı. Ömer radıyallahu Medine'de Heddi Bulg'a çatan Müslüman olmayan kölelerin kalmasını qadağan eləmişdi. O köleler ki Müslüman değil ve Heddi Bulğa çatıp artık onların Medine'de kalmasını qadağan eləmişdi. Ve bu da bu Ömer adıyan vuran özü de köle idi. Müslüman değildi, otperest idi, mecusi. Ve sahabelerden birisi xahiş edir, yani veli olur Misir tarafında ve deyir ki bu yaxşı dülgərdir ve həmçinin dəmirçidir. Yani Müslümanlara ümumiyyətə faydası olar. Ve Ömer radıyallahu onu sahabenin o sözüne göre onu götürür Mədinəyə. Ve köleydi, sahibi de aylık hak koymuştu ki, hansı ki aylık işleyip ağasına ödemeliydi. Ve Ömer radıyallahu şikayet edir ki çoxdur diye. Ömer radıyallahu soruşanda ne kadardı? Məbləği deyir, deyir, çox deyil. Yani aylık sənə yani koyulan o məbləğ çox deyil ve o da hoşuna gelmir Ömer radıyallahu bu sözü. Ve sonra bir gün Ömer radıyallahu onu görür yanındakilerle, yani Ömer radıyallahu dayanır, yanında bir neçə nəfər ve hemen bu gelir, Ebu Lu'lu. Ve Ömer radıyallahu ona deyir ki, mən eşitmişəm, sən yaxşı dəyirman düzəldə bilirsən, küləklə işləyən. O da deyir ki, bəli, deyir, sənə elə dəyirman düzəldəcəm ki, hamı ondan danışacaq. Deyir, Ömer radıyallahu yanındakilere deyir ki, ki məni hədəliyir. Ömer radıyallahu fərasətliydi, yani insanı tanıyırdı, baxanda bilir, danışanda bilirdi. Elə də olur, sonra bıçaq düzəldir, yani iki tərəfli bıçaq, iki tərəfi kəsən və onu zəhərləyir və meçiddə gizlədir və sübh namazı vaxtı vurur. Yani Ömer radıyallahu beraber birinci səhvdə olanların çoxusunu vurur. Neçə nəfər ölür. Və axırda da özünü öldürür. Həmən bıçaqla boğazını kəsir. Və sonra Ömer radıyallahu 3 gün evində yatır xəstə. Ve bir genç oğlan gelir ve deyir ki, Ebşir ya emir al-müminin. Deyir, ey müminlerin emri, müjdelen, sevin. Bi buşrallahi leke, Allah Teala'nın sana müjdesiyle. Min suhbeti Resulillahi sallallahu aleyhi ve sellem. Allah elçisi sallallahu aleyhi ve selleme sahabe olmağınla. Yani bu özü bir müjdedir ki, sahabe olun. Ve qidemin fil İslam. Ve İslam'da yani yani sonradan İslam'ı kabul edemem sen. Evvelkilerden sen, muhacirlerden. Hansı ki sen diye onu bilirsen. Thumme valite, sonra sen halife oldun ve adaletli oldun ve sonra di şehidlik. Yani genç oğlandı, gelir müjdeliyi ki ümidi olsun. Dünyadan köçerken ümidle köçsün. Ömer radıyallahu anh diyor ki vadittu enne zâlike kefâf. İstiyordum ki bu kefâf olsun. Yani ne benim aleyhime ne aleyhime olmasın. Birce kurtarım. Birce kurtarım azaptan, cehennemden. Ve sonra Ömer radıyallahu anh yani artık hekim gelir ve hekim sütü çizdirir. Ve süt o bıçak vurulan yerden çıkanda diyor ki ey müminlerin emri vesiyet ile. Bilir ki artık ölecek.
Ve sonra Ömer radıyallahu oğlu Abdullah'a der ki: "Ey Abdullah, bak gör benim borcum ne kadardı." Ve hesablayırlar, görürler ki 86 bin ve buna yakın borcu var. Sonra dedi ki: "İn vefe lehu malu ali Umar feaddihi min envalihim." Diye eğer Umar'ın ehlinin malı onu kifayet ederse onların malından o borcu kaytar. "Ve illa fesel fi bani Adi ibn Ka'b." Eğer olmasa Adi ibn Ka'b oğullarından götür, onlardan iste. "Fe illem tefi envalihim." Onların da malı kifayet elemese "fesel fi Kureyş." Kureyş'ten iste. "Ve ta'ud ta'duhum ila gayrihim." Kureyş'ten başkasına geçme, başkasından isteme. "Fe'addi anni hadan mal." Ve bu malı benim yerime öde. Yani bu borcu ödemeyi istiyor. Sonra der ki: "İntariq ila Aişete ummil müminin." Diye müminlerin anası Ayşe radıyallahu anh'ın yanına git. Ne der? Diye müminlerin anası Ayşe'nin yanına git. Ve de ki: "Yakra'u aleyki Umarus selam." Diye Umar sana salam söylüyor. Ve demek ki müminlerin emri: "Fe inni lestul yevme lil mümini emiran." Ben de artık bugün müminlere emir değilim. "Fekul yestezinu Umar'ın Hattab en yudfene ma'a sahibeyhi." Ve de ki Umar'ın Hattab iki dostuyla beraber defin olunmak istiyor. Ve Abdullah ibn Umar gelir, salam verir. Ve izin istiyor Ayşe radıyallahu anh'den. Sonra dahil olur. Ve görür ki oturup ağlıyor. Ve der ki: "Yakrav aleyke Umar ibn Hattab selam." Umar ibn Hattab sana salam söylüyor. Ve senden izin istiyor ki iki dostuyla beraber defin olunmağa. Ve Ayşe radıyallahu anh der ki: "Kuntu uriduhu li nefsi." Ben o yeri özüm için istiyordum. "Vela usirannehu bihi lyevme ala nefsi." Ama bugün ise özümden onu üstün tutacağım. Yani o yeri Umar'a vereceğim. "Felemme akbele kile hâze Abdullah ibn Umar kad ca'e." Ne vakit ki Abdullah ibn Umar kaydır. Umar radıyallahu anh deyirler ki o Abdullah ibn Umar gelir. Yani oğlu gelir. Umar radıyallahu anh deyir ki: "İrfe'uni." Kaldırın beni. "Fe esnedehu raculun ileyhi." Ve bir kişi de yani Umar radıyallahu anh özüne sökür. Ve deyir ki: "Mâ ledeyke." Sende ne var? Yani ne haber var? Abdullah ibn Umar der ki: "Ellezî tuhibbu ya emiral mu'minîne edinet." De ey müminlerin emri, sen istediğin, sevdiğin şey icaze verdi, izin verdi. Umar radıyallahu anh der ki: "Elhamdülillahi." Hamdle layık olan Allah Teala'dır. Bütün hamdler, tarifler Allah'a mahsustur. "Mâ kâne min şeyin ehemme ileyye min zâlik." Benim için bundan daha dert eliyesi, daha mühim bir şey yok idi. "Feyde ene kadaytu." Ben öldükte "fehmilûni." Beni aparın. Yani cenazeme aparın. "Thumme sellim." Sonra sen salam ver. Ve denen ki Umar ibn-i Hattab icaze istiyor, izin istiyor. Eğer icaze verse, izin verse beni dahil edin otağa. Yani Peygamber sallallahu aleyhi ve sellem'den Abu Bakr'ın cenazesi olan otağa. Hansı ki orada bastırdılar. Ayşe radıyallahu anh otağında. "Ve in raddetni." Yok eğer beni geri kaytarsa "rudduni ile mekabil muslimin." Beni Müslümanların kebirsanlığına kaytarın. Yani Umar radıyallahu yine de tehditle ikinci defa diyor ki yine ölenden sonra ahbarın yine icazet isteyin. Diye bu kıssadan görüne kadar faydalar var. Bu kıssayı İmam Bukhari öz sahihinde zikreliyor. Umar radıyallahu öldürülmesi hakkında. Diye baktı gör ne diyor. Cavan oğlan müjdeleyende diyor ki ben istiyordum, arzuluyordum ki kefef olsun. Yani ne benim aleyhime olmasın ne lehime olmasın. Bice kurtarım. Birce azaptan kurtulum. Yani insan gör özünü nece hesap eder. Diri bugün göresen bu kelime kimi ise düşündürür mü?
Deyir, bunu deyən kim idi? Raşidi xəlifələrdən birisi. Ədalətli, şəhid, dövlət başçısı. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabəsi, cənnətlə müjdələnən. Deyim, əgər bu təvazükarlıq deyilmi? Allah üçün onun təvazükarlığı ən parlaq surətdə ortaya çıxır. Və həmçin deyir, Allahdan qorxusu. Və həmçin öz nəfsini sadiq şəkildə necə hesaba çəkir. Deyidi müsəlmanlar, ey keçmiş salih sələflərinin yolunu gedərək sələfiyəm, mən o salih sələflərin yolundayım deyənlər. Siz nə deyirsiniz bugün? Allahdan nəzarətiniz hardadır? Hani Allah qorxusu? Hani bugünkü nəfsinizi hesaba çəkməyiniz? Halbuki Ömər radiyallahu anh deyərdi ki, Hasibu enfusakum qablə ən tuhasəbu. Özünüzü, nəfsinizi hesaba çəkin, hesaba çəkilməmişdən əvvəl. Çünki bugün sənin nəfsinin hesabı öz əlindədir. Özün hesaba çəkə bilirsən. Amma öldünsə əlindən çıxır, başqası səni hesaba çəkəcək. Desən o əzəmətli böyük gün üçün hazırlaşdın mı? O gün ki, insanlar aləmlərin Rəbbinin qarşısında duracaqlar. Deyir, o gün cəhənnəm əzabını xatırladın mı? Deyir, insanlarla davranışda, insanları əff etməkdə, bəlkə Allah sən əff edər. Əff eləməməklə, intiqam almaqla nə əldə edirsən? Məgər Allah rəhm edənlərə rəhm etmirmi? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yerdəkilərə rəhm edin, göydəki sizə rəhm etsin. Deyir, Ömər radiyallahu anh bu sözünü daim xatırla, yaddaşında saxla, onu qəlbinə yerləşdir və o sözləri həyatda sən öz əxlaqın, öz davranışına hopdur. Deyir, gör necə ibarələr, ifadələr istifadə edir. Deyir, sən de bugün nə deyirsən? Sən öhdəliyində olan insanlara nə deyirsən? Sən kimdən ki məsulsan, onlarla necə davranırsan? Ömər radiyallahu anhunun yəni o parlaq həyat tərzi, onun şücayəti, səhabəliyi, xəlifə olması, cənnətlə müjdələnməsi onu aldatmadı və ona ucub özündən razılıq vermədi. O Ömər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Ömər, gördüm sən gələn yoldan insanlar da qaçır, cinlər də, şeytanlar da. Deyir, ondan şeytanların qaçması Ömər'a təkəbbürlük, özündən razılıq vermədi. Və həmçin deyir, hökum verməkdə ədalətli idi. Və onun ədalətli olması onu rahat eləmədi. Və etdiyi salih əməllərə də arxayın olmadı. Deyir, o qədər əməllər, gözəl həyat tərzi və sonunda deyir ki, istəyərdim ki, kəfəf olsun, nə əleyhimə, nə əleyhimə, bircə qurtulum. Deyir, görəsən biz nə arzuluyuruq? Bizim arzularımız nədir? Və bizim halbuki bu qədər günahlarımız var. Nə cənnətlə müjdələnməmişik, nə də ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında deyilik. Deyir ki, Ömər radiyallahu anh elə sözlər deyib ki, onun sözləri bizim həyatımıza bir sanki kərpicdir. Yəni, həyat binamızın bir kərpici qoyulur. Bütün xeyirlərin açarı və bütün şərlərin də kilidi qıfılıdır. Deyir, ey ağıl sahibləri,
Bundan ibret alın. Ve başka rivayette ise artık yatırdı. Ömer radıyallahu anh ölüm ayağındaydı. Yani artık vurmuştular. Ondan sonra 3 gün yatır. Ve deyirler ki istahlif, halife təyin elə. Ömer radıyallahu anh deyir ki etehammelu emrakum hayyem ve meyiten. Demen sağken de ölenden sonra da sizin mesuliyetinizi götürüm. Yani sizin işinizi üzerime götürmekle sağken de ölenden sonra da bunu özüme yüklüyüm. Ne için böyle diye? Çünkü Allah'ın hesabından korkurdu. Allah Teala'nın onu hesaba çekmesi korkusu var idi. Ümmetin mesuliyetini üzerine götürmek istemirdi ölenden sonra. Deyim Müslüman özüne rəhm elə. Özüne yazığın gelsin. Deyim baxdı salih insanlar beləydi. Nə sağ kəndi də öləndən sonra məsuliyyətlə yüklənmək istəmirdilər. Və üstəlik öləndən sonra oğluna deyir ki, borclarım nə qədərdirsə say. Mən nə qədər borcluyam. Ki o borcları qaytarmaq üçün. Demir ki, miniklərimi say. Nə qədər miniyim var. Nə qədər torpaq sahəm. Nə qədər malım, mülküm, qəsirlərim var. Əksinə deyir ki, bax gör mənim nə qədər borcum var. Deyir, görürsən biz bunları eşitirken halımız necə olur? Deyir, bu kəlmələri eşitirik. Görürsən, deyir, qəlbimizdəki o duyğular oyanır mı? Baxmayaq ki, deyir, İslam ümməti bunu unutmur. Tarix Ömər radiyallahu anh'ın xəlifəliyi, onun həyatının zikri ilə parıldayır. Deyir, onu həyatını oxuduqca bu Rəşidi xəlifənin əzəməti insanın nəfsində böyüyür. Və bundan da öncə, ən əvvəl deyir, onun dəyəri, dərəcəsi Allah yanında yüksəlir. Deyir, bax, deyir, xəlifə idi, amma xəlifəlik onu sövq eləmədi ki, dünya ilə ləzzət alsın. Dünyanın malını, mülkünü yığıb toplayaraq ləzzət alsın. Dəlil də nə deyir? Oğluna deyir ki, bax, borcum nə qədərdir. Və həmçinin deyir, o xəlifəlik onu təkəbbürlüyə sövq eləmədi. Oğluna deyir ki, get möminlərin anası Ayşə radiyallahu anhın yanına. Denən ki, Ömər sənə salam deyir. Demək ki, möminlərin əmri. Çünki mən bugün möminlərin əmri deyiləm artıq. Və denən ki, Ömər ibn-i Xattab səndən icazə istəyir ki, iki dostu ilə yanaşı, iki dostu ilə bərabər dəfn olunsun. Və sonra axırda deyir ki, əgər icazə versə, artıq mən öləndən sonra mənə aparın, izin istəyin, icazə versə, izin versə məni daxil edin. Yox, əgər izin verməsə, geri qaytarsa, onu da məni müsəlmanların qəbirsanlığına aparın. Deyir, bundan o tərəfə təvazükarlıq varmı? Deyir, gör, deyir, Rəşidi xəlifə, cənnətlə müjdələnən Peyğəmbər sallallahu əleyhi və səlləm sahabəsi ümmətə necə dərslər öyrədir? Halbuki halı necə idi? Ölüm anındaydı. Yəni, ölüm müsibəti anında ümmətə necə dərs verir? Deyir ki, Ömər sənə salam deyir. Demə ki, möminlərin əmri. Mən çünki bugün möminlərin əmri deyiləm. Yəni, özü də deyir ki, mənim üçün ən mühüm şey orada bastırılmaq. Həmən o yer idi, iki dostumun yanında. Bundan əsas, bundan mühüm dərdim yox idi. Yəni, o dərdi olsa da, o axır vaxtlarında xilafət, yaram qalla,
halifelik vazifesinden istifade edemir. Yoksa istifade edebilirdi. Şimdi biz halımıza bakaq. Biz bize tapşırılan vazifeden de bu cür boyun kaçırırıq. Yoksa istifade edirik şəxsi mənafiyimize. Ömer radiyallahu o xəlifəlikdən istifadə eləmir. O vəzifəsindən istifadə eləmir dini məsələlərdə hətta. Onun üçün ən sevimli şey də ki, iki dostuyla yanaşı bastırılmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm və bir də Əbu Bəkr. Hətta ondan ötürü belə istifadə eləmir. Gör başqa işlər necə. Və deyir ki, mən artıq bugün möminlərə əmir deyiləm. Bu deyir, ixlasın ta özüdür. Təvazukarlığın ta kəndisidir. Və Allahla sadiqliyinin bariz əlamətidir. Və sonra deyir ki, məni daxil edin, icazə versə, izin versə, bastırın. Yoxsa aparın, müsəlmanların qəbirsanlığında bastırın. Deyir, özünü Ayşə radiyallahu anhənin icazəsinin altına salır. Ki, o icazə versə, izin versə eləyin. İzin verməsə, qaytarın. İcazə verməsə, deyir ki, müsəlmanların qəbirsanlığına aparın. Nəyə görə də olmasın, çünki həyatını müsəlmanlarla bərabər keçirmişdi. Müsəlmanların zəifləri ilə, miskinləri ilə, kasıbları ilə, onlarla bərabər öləndən sonra olmasın mı? Və bu, Ömər radiyallahu'nun təvazökarlığı. Sonra gəlir təkəbbürlüyün dərəcələri. Bir dərəcələrindən misal olaraq, Allaha qulluğa təkəbbürlük etmək. Misal üçün, Firavun necə ki təkəbbürlük etdi və dedi ki, Ənə Rabbukumul ə'lə, mən sizin ən uca Rəbbinizəm. Və Allah təala buyurur Müminin surəsində, İnnəl-ləzînə yəstəkbirûnə ən ibadəti səyədxulûnə cəhənnəmə dəxirin. Mənə ibadət etməyi, təkəbbürlərinə sığışdırmayanlar zəlil olaraq cəhənnəmə girəcəklər. Və ikinci növlərindən, təkəbbürlüyün dərəcələrindən Peyğəmbər sallallahu aleyhi və səlləmə qarşı təkəbbürlük. Belə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmin əmrinə tabi olmağı özünə sığışdırmır. Ona boyun əyməyi öz nəfsinə sığışdırmır. Fikirləşir ki, o da mənim kimi insandır. Necə ki, Allah təala Quranda buyurur, Ənu'minu li bəşərəyni mitlinə Musa ilə Firon, Musa ilə Harun aleyhissələm, aleyhissələm, Musa və Harun ikisi dəvət edəndə deyirlər ki, biz bizim mislimizdə olan iki insana, iki bəşərə iman gətirəsik. Və həmçin başqa ayda buyurur Allah təala İbrahim surəsində, İn əntum illə bəşərun mitlunə Siz bizim mislimizə bəşərsiniz. Yəni, peyğəmbərlərə deyirlər. Çünki keçmişdə eyni vaxtda bir neçə peyğəmbər göndərilirdi. Və həmçinin Zuxruf surəsində Allah təala buyurur ki, deyirlər, Ləvlə nuzzilə hədəl Qur'anu alə rəculun minəl qaryətəyni azim. Kaş ki, bu Qur'an o iki şəhərdən birisindən əzəmətli, hörmətli, nüfuzlu bir kişə nazil olaydı. Peyğəmbər s.ə.və Quranın nazil olmasını gözlərinə sığışdırmırlar. Və həmçinin növlərindən insanlara, qullara qarşı təkəbbürlük ki, özünü böyük hesab edir, başqasını özündən aşağı, həqir, alçaq hesab edir və ona boyun əyməyi özünə sığışdırmır. Onun sözünü qəbul etmək istəmir. Onun dəvətini icabət etmək istəmir, çünki özündən aşağı hesab edir. Özünü ondan yuxarı hesab etdiyi üçün boyun əymək istəmir. Sonra gəlir kibrin növləri
və müalicəsi. Allah da bizi eşidib yaxşısına tabi olanlardan etsin. Və Allah da bizi öz dinində sabit eləsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləmə tam şəkildə həm daxilən, həm zahirən tabi olanlardan etsin. Subhanaka Allahumma. Ümdik əşhədü ənlə iləhə. Estağfurullah.